ki İslam tarixində böyle bir hadisənin olduğu bir məkandır. Uhud döyüşünün olduğu bir yerdir. Umumən Uhud dağı dedikdə bu dağ nəzərdə tutulur. Böyük dağ. Yəni bu Uhud dağı deyil. Uhud dağı odur. Nə üçün Uhud adlanıb? Mədinədə başqa dağlara birləşmir. Çünki Uhud tək, əhəd tək deməkdir, tək sözündəndir. Başqa dağlara birləşmir deyə Uhud deyilib ona. Peyğəmbər sallallahu əleyhi və səlləm bəzən gəlirdi ora. Və Uhud döyüşündən sonra da tez-tez gəlib. Gəlib hədislərdə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyirdi ki, Uhud bizi sevir, biz Uhudu sevirik. Və çıxır dağa Əbu Bəkrlə, Ömərlə, Osmanla, zəlzələ olur. Ayağın vurur dağa, dağ titriyir. Ayağın vurur, deyir ki, sakit dur. Sənin üzərində Peyğəmbər durub, Siddiq durub, yəni sadiq, doğru danışan və iki şəhid durub. Səhabələrini qəsd edirdi. Hicrətin 3-cü ilində, elə ki, Bədir döyüşü, Peyğəmbər s.ə.v. hicrətin 2-ci ilində Bədir döyüşündə müşrikləri məğlub edir və Əbu Sufyan karvanı ilə xilas olur, gedir, döyüşə qatılmır. Hicrətin 3-cü ilində Məkkə müşrikləri intiqam almaq qərarına gəldilər. Bədirin intiqamını almaq üçün. Ona görə Bədirdə ölənlərin yaxınları, ailələri gəlib Əbu Sufyana deyirlər ki, karvan xilas olub. O karvanda olan malı sərf elə, döyüşə hazırlıq görək, çıxaq Mədinəyə intiqam alaq. Bəzi rəvayətlərdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmi öldürmək olur qəsdləri. Sırf Mədinə cəmaəti ilə vuruşmaq yox. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləmə xəbər çatanda ki, Qureyş 3000 nəfərlə Mədinəyə gəlir, məsləhətləşir səhabələri ilə. Deyir ki, Mədinənin içərisində şəhərdə vuruşaq, yoxsa çıxaq şəhərdən kənara. Amma öz rəyi o idi ki, şəhərdə qalsın. Çünki şəhər qala kimidir. Orada müdafiə olunmaq asandır. Kiçik sahabələr çox hissiyatlarına qapırlar, döyüşmək arzusunda olurlar deyə çoxu deyir ki, çıxaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm girir, zirehini geyinir, çıxır. Peyğəmbər sallallahu əleyhi və səlləm evində olan müddətdə böyük sahabələr deyirlər ki, o çıxmaq istəyən sahabələrə Peyğəmbərin istəmədiyi bir şeyə məcbur eləyirsə onu. Peşman olurlar. Peyğəmbər sallallahu əleyhi və səlləm çıxanda deyirlər ki, ya Rasulallah, yaxşı qalaq şəhərdə. Deyir ki, sallallahu əleyhi və səlləm Peyğəmbərə yaraşmaz zirehini geyəndən sonra, yəni döyüş zirehini geyəndən sonra onu çıxartsın, yəni dönsün. Ona görə çıxır Peyğəmbər sallallahu əleyhi və səlləm 1000 nəfərlə gəlir Uhud'a. Və Mədinədən Uhud'a olan yol bir dənə yol olur. Məkkədən də gələn yol Mədinə ilə Uhud yolu arasında bir yoldur. Mədinə yolunu Peyğəmbər sallallahu əleyhi və səlləm boş qoyur. Boşun qoymur ona. Çünki bilir ki, müşriklər Mədinəni istəmir. Onunla müharibəyə gəlir. Və Qureyş də ətrafda olan, ona tabi olan qəbilələrlə, 3000 nəfərlə gəlirlər Uhud'a və yerləşirlər o istiqamətdə. Peyğəmbər sallallahu əleyhi və səlləm isə arxasını dağa seçir, qoşunu. Və 50 oxçunu da bu təpənin üzərinə qoyub. Və onlara əmr edir ki, biz döyüşdə qalib gəlsək də, məğlub olsaq, öldürülsək də oradan düşmürsünüz. Arxadan gələn atlılardan bizi qoruyursunuz, oxlarınızla. Və üzərinə də səhabələrdən birini təyin edir Abdullahın, ki oradan nə badə düşəsiz. Və döyüş başlayır. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm bilin ki, yəni 1000 nəfərlə gəlsə də döyüşə, yolda 300 dənə münafiq ayrılır, qayıdır. 700 nəfərlə qalıb Peyğəmbər sallallahu əleyhi və səlləm döyüş meydanında. Quraş isə 3000. Döyüş yeni başlayanda müsəlmanlar qələbə çalmağa başlayır. O vaxt döyüşlər elə olurdu ki, qoşun hücum edirdi hər iki tərəf. Hansı tərəf qaçırdısa, o ilə döyüş qutarırdı. Ona görə baxsaq Peyğəmbərin etdiyi döyüşlərə görərik ki, ümumi bütün döyüşlərdə öldürülən adamların sayı hər iki tərəfdən 1000-i keçməyib. 1000-dən çox ölən olmuyor. Ona görə döyüş başlayanda müşriklər başlayırlar qaçmağa. Təpədə olan
okçular elə bilirlər ki, müharibə bitdi artıq, döyüş bitdi artıq, müsəlmanlar qalib gəldi. Həqiqətən də əvvəldə üstünlük müsəlmanların olur. Və başlayırlar düşməyə ki, qənimətlərdən əldə etsinlər. Amma fikir versək tarixə, o səhabələr ki, hansılar ki, asi olmuşdular Peyğəmbər s.ə.v-in əmrinə, bir əmrinə belə xilaf oldular. O səbəbdən Allah da məğlubiyyət verdi onlara. Onların adları zikr olunmuyor kitablarda. Yəni, adları deyilmir kimlərdir, eybləri örtülüb. Deyilmir filan filan səhabələrdir. 11 səhabə qalır. 11 səhabə qalır. Və döyüşün gedişatını izləyən olur Məkkə müşriklərinə. Kim? Xalid ibn-i Valid. Hansı ki, məşhur sərkərdədir, sonradan İslamı qəbul edib. İslam tarixində ən çox döyüşlər etmiş səhabə, lakin öləndə xəstə kimi öz yatağında ölür. Ona görə peşman olur ölüm ayağında, deyir ki, bədənimdə sağ yer yoxdur yaralardan, amma öləndə dəvənin öldüyü kimi ölürəm. Və Xalid ibn-i Valid atlı dəstəsi ilə gözləyir bu və bu fürsəti istifadə edir. Görür ki, oxçular düşüb, təpənin arxasından fırlanır, təpədə olan oxçuları öldürür, keçir qoşunun arxasına və başlayır müsəlmanları öldürməyə. Və qaçan müşrik ordusu da görür ki, Xalid ibn-i Valid artıq üstünlük əldə edib, qayıdırlar və döyüş yenə qızışır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm məcbur olur sığınsın dağın kənarına. Hətta elə olur ki, kimsə qışqırır ki, Muhammed artıq öldürülüb və səhabələrin çoxu oturur, silahı qoyur yerə oturur, elə bilir ki, bu ilə İslam bitdi. Sonra bir neçə səhabə, 12 ənsar və yanında başda da Talhə ibn Ubeydillah olmaqla Peyğəmbər sallallahu aleyhi və səlləmi vuruşa-vuruşa çəkib çıxarırlar dağa. Və 12 ənsarın hamısı ölür. Və Peyğəmbər s.ə.v deyirdi ki, onlar kim müdafiə edirsə məni cənnətdə deməklə. Və 12 ənsar öləndən sonra Talha sinəsini Peyğəmbər s.ə.v-in sinəsinə verib qaldırır dağa. Və gəlib ki, rəvayətlərdə o qədər ox atılır ki, ona sanki beli kirpi kimi olur oxların sayından. Və oxlardan biri biləyini kəsir atılanda. Əlini qaldırır və biləyini kəsir və ufulduyur. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, əgər ufuldamasaydın, bir neçə mələk gördüm ki, yarışırdılar ki, o əli qaldırsınlar səmaya. Və çəkib Peyğəmbər sallallahu aleyhi və səlləmi çıxarır döyüşdən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm özü də iştirak edib döyüşdə. Dişi sındırılıb, başı yaralanıb, həmçinin üzü yaralanıb. Gəlir ki, Fatimə radiyallahu anhə həsir yandırıb üzünə basırdı ki, qan dayansın, qan dayanmırdı. Və Peyğəmbər s.ə.v deyirdi ki, Allah necə hidayət edər o qövmü ki, Peyğəmbərlərini yaralayıblar. Allah da Əl-i İmran surəsinin 148-ci ayəsini nazil edir ki, onların iman etməsi sənə aid deyil. Onlar iman edəcəklər, etməyəcəklər sənlik deyil. Allah da hidayət verən. Xüsusən üç nəvər üçün bəddua edir s.ə.v. Allah da qadığa nedir oran? Sonradan həmin o üç nəfər İslamı qəbul edib. Peyğəmbər s.ə.v-in səhabələrindən olub. Və döyüşün gedişatında Peyğəmbər s.ə.v müşriklərdən birinin qurduğu tələyə düşür, quyuya düşür. Və səhabələr elə bilirlər ki, Peyğəmbər s.ə.v ölüb, ona görə dayanırlar. Sonra biləndə ki, sağdır, Peyğəmbər s.ə.v ölməyib, qərara gəlirlər ki, müşriklərdən əvvəl çəkilsinlər hündürə. Və Ubey ibn-i Xələf gəlir soruşur Peyğəmbəri. Deyir ki, əgər Məhəmməd sağdırsa, mən sağ olmayacam bu döyüşdə. Bəzi rəvayətlərdə gəlir ki, səhabələr öldürürlər Ubey ibn-i Xələfi. Və bəzi rəvayətlərdə ki, Peyğəmbər s.ə.v özü-öz nizəsi ilə vurur onu boğazından. Və Ubey ibn-i Xələf Məkkə müşriklərin ağası olur. Baxmayaraq müşrik idilər, lakin Peyğəmbər sallallahu aleyhi və səlləm onların əleyhinə bəddua eləməsindən qorxurdular. Ona görə gəlib bəzi rəvayətdə ki, Səd ibn-i Ubədə Mədinənin ağalarından biri olub. Məkkəyə gedəndə Ubey ibn-i Xələfin evində qalırdı, dost idilər.
Bir dəfə ümrəyə çıxanda Ubey ibn Xələf ona deyir ki, gecə tavaf elə, müşriklər səni görməsin. Çünki müharibə deyil müsəlmanlarla. Bilsələr ki, Mədinədən gəlmişsən, sənə sığınacaq vermişəm, səni qoymayacaqlar ümrə eləməyə. O deyir ki, yox, mən aşkarda eləyəcəm. Və tavaf edəndə Abu Cəhil görür onu və deyir ki, Məhəmmədə sığınacaq vermişsən, sonra rahat tavaf eləmək istəsən Kəbəni, qoymarım. Aralarında mübahisə başlayır, qışqırır Abu Cəhilin üzərində. Çünki o da ağa olur, baxmayaraq müsəlman idi, qorxmurdu. Ubey ibn Xələf Abu Cəhilin tərəfini tutur. Deyir ki, qışqırma Vadinin ağasının üzərinə. Deyir ki, heç olmasa sən danışma. Səhəd ibn Ubey də deyir ki, Ubey ibn Xələfə, sən danışma heç olmasa. Məhəmməddən eşitdim ki, səni öldürəcək. Qorxur. Deyir ki, Allaha and içir ki, Məhəmməd belə deyib. Çünki bilirdilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyirdisə, Allah Taala doğrulayırdı onu. Ona görə sadıqıl məsduq deyilir bəzi hədislərdə Peyğəmbərin adı zikr olunanda. Doğru danışan və doğrulanan, yəni Allah Taala doğrulayırdı onu. Ona görə qorxur, qorxuya düşür. Yəni arvadına deyir ki, eşitmisən Yəsribli, Yəsrib Mədinənin köhnə adıdır. Eşitmisən Yəsribli qardaşım nə deyir? Bir nə deyir? Deyir ki, dedi ki, Məhəmməd deyib ki, məni öldürəcək. Qadın da təsdiqləyir, deyir ki, Allahın da olsun ki, Məhəmməd heç vaxt yalan danışmaz. Ona görə döyüşə çıxanda Uhud'a qorxur, çıxmaq istəmir. Getmək istəmir, yığışmır. Məkkənin digər ağaları, Abu Cəhil və başqa, Əbu Sufyan özü başda olmaqla, daxı Abu Cəhil, Əbu Sufyan gəlir o yana, deyir ki, sən qövmün şərəflisisən, ağasısan, sən çıxmasan, cəmaat çıxmayacaq. Bir neçə məsafəni qət et bizlə, sonra qayıtmaq istəsən, qayıdarsan. Beləcə allanır, çıxır və bu döyüşdə öldürülür. Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi, bu döyüşdə öldürülüb. Və sonra Abu Sufyan yaxınlaşır dağa və uca səslə deyir ki, bu gün o günün əvəzinə, yəni Bədrin əvəzinə, bu günün əvəzi. Və bəzi rəvayətlərdə gəlib deyilir ki, müşriklər qışqırır ki, Hubəl qalib gəldi, Hubəl də Məkkədə bütüydü. Və sahabələr qışqırırlar ki, bizim üçün Allah Taala bizim dostumuzdur, sizin dostunuz yox. Bizim üçün cənnətdir, sizin üçün od. Və soruşurlar Məhəmmədi, ölüb yoxsa sağdır, cavab vermir sallallahu aleyhi ve sellem. Sonra Abu Bakr soruşurlar, yenə cavab vermirlər. Ömər radiyallahu anh soruşanda dözmür, deyir ki, hamımız sağır. Və müşriklər görəndə ki, çata bilmirlər onlara, artıq qalxa bilmirlər dağa, çəkilib getməyə başlayırlar. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin burada 70-ə yaxın səhabəsi şəhid olur. O cümlədən əmisi Həmzə, həmsinin Abdullah ibn Cəfərin atası Abdullah ibn Haram, hansı ki Allah Taala danışıb o ilə birbaşa öləndən sonra. Abdullah ibn Cəfərin atası burada basdırılıb, Uhudda basdırılıb, digər səhabələrlə birgə, 70 səhabə ilə birgə. Peyğəmbər sallallahu aleyhi ve sellem döyüşdən sonra səhabələrinin dəfni ilə məşğul olub. Böyük səhabələrdən burada olub Musab ibn Umeyr, hansı ki Mədinəyə Peyğəmbər sallallahu aleyhi ve sellem öz əvəzində dəvət üçün göndərmişdi. Bayrağı vermişdi ona döyüşdə. Hər iki əli kəsildi döyüşdə. Dişi ilə saxlayır bayrağı. Nəhayət sinəsinə nizəni vurub öldürürlər. Həmçinin Ənəs ibn Nadır şəhid olub burada. Peyğəmbər sallallahu aleyhi ve sellem axtarır onu döyüşdən sonra. Döyüşdən sonra tapa bilmirlər. Bacısı barmağından tanıyır. Çünki bədənində o qədər yara olur ki, Məkkə müşrikləri ölən şəhidlərin üzərində işgəncə edirlər. Qulaqlarını kəsirlər, qarınlarını yarırlar, burunlarını kəsirlər, Həmzəni öldürüb ürəyini çıxarıb, bəziləri rəvayətlərdə gəlir ki, ciyərini çıxarırlar. Vəhşi atdı bir kölə, baxmayaraq sonradan İslamı qəbul edib. Həmzə radiyallahu anhı öldürür Hindin əmri ilə, Əbu Sufyanın arvadının əmri ilə, çünki atasını öldürmüşdür Həmzə radiyallahu anhə. Peyğəmbər sallallahu əleyhi və səlləm başlayır onları dəfn eləməyə. Ölənlərin sayı o qədər çox olur ki, vaxt az olduğundan bir neçə səhabəni bir qəbirdə basdırıb və deyirdi ki, Quranı kim çox bilir, onları önə salır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm elə ki, dəfn qurtarır, baxmayaraq həmin ərəfədə, həmin dəfn ərəfəsində bəzi səhabələri daşımaq istəyirlər bəqiyə. Necə ki, Abdullah ibn Cəfərin atası və əmisi, bibisi gəlir, onları götürür, dəvənin üzərində aparmaq istəyəndə Peyğəmbər sallallahu aleyhi ve sellem görür, dalınca adam göndərir. Deyir ki, ölənləri qaytarın. Şəhidlər harada ölüb, orada basdırılır. Və atası ilə bir kişi bir qəbirdə basdırılır, Abdullah ibn Cəfər. Və deyir ki, Abdullah ibn Cəfər,
bir neçə ildən sonra sel gəlmişdi. Necə görürsünüz, vadi su idi. Qəbirlər əslində o tərəfdə olub. Bu vadinin aşağısında olub. Sel qəbirləri açıb gələndə. Və Abdullah bin Cəfər deyir ki, atamla bir nəfər basdırılmış, istəmirdim. Bir qəbirdə iki nəfər olsun. Ayırmaq istədim. Gəldim çıxarmağa, gördüm ki, çürüməyib bədəni. Necə basdırılıb elə? Bəzi rəvayətlərdə gəlir ki, saqqalından bir hissəsi torpağa dəyən və ya qulağından bir hissəsi çürümüşdü. Qalan heç yer çürüməmişdi. Eləcə də hicrətin 60-cı ildə də sel basıb buranı. Onda da böyük qəbirlərin əksər hissəsi, böyük hissəsi açılmışdı. Sonradan daşınıb bayıldı olan yerə, qəbristanlığa. Hansı ki orada Həmzənin qəbri oradadır, Musa ibn Umeyrin qəbri oradadır, Ənəs ibn Nadırın qəbri oradadır. Və Abdullah ibn Cəfərin atası Abdullah ibn Haram o səhabədəndir ki, Allah Taala danışıb oyuna. Abdullah ibn Cəfər deyir ki, atam Uhudda ölmüşdü. Ümumən baxsaq Abdullah ibn Cəfərin hədis rəvayətlərinə görərik ki, əksər rəvayətləri cənazə haqqdadır. Çünki qohumların çoxu burada ölüb. Cənazə haqqda rəvayətdən çoxu Abdullah ibn Cəfər rəvayət edir. Daha doğrusu Abdullah ibn Cəbir. Cəbir. Deyir ki, Abdullah ibn Cəbir, Peyğəmbər s.ə.v gördü ki, mən kədərliyəm. Atamı öldürmüşdülər, üzərində işkəncə eləmişdi. Səhabələr qoymurdular mənə ona baxım. Və mənə çağırdı, açdı üzünü, dedi, gəl bax. Və sonra dedi ki, niyə kədərlisən? Dedim ki, atam ölüb, çoxlu borc qoyub üzərimə və 9 dana qız qoyub. Onlara baxmalıyam. Dedi ki, müjdələn, atanla Allah Taala danışıb açıq aydın, hicabsız. Və soruşur ki, necə danışıb? Deyir ki, dirildib onu qəbrində və danışıb onunla. Deyir ki, nə deyib ona? Deyir ki, deyib ki, istə məndən nə istəyirsən. Və deyib ki, Abdullah ibn Haram radiyallahu anhu, dirilt məni, gedim vuruşum, yenə ölüm. Və Allah Taala deyib ki, ona mən yazmışam ki, onlardan, yəni insanlardan, kim bu dünyadan köçəcəksə onları ora bir daha qaytarmayacağım. Və deyir ki, onda Abdullah ibn Haram, necə ki, Cəbir rəvayət edir, deyir ki, onda dedi ki, arxamda olanlara xəbər ver ki, mən yaxşıyam. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm onun borclarını qaytarmaq üçün gəlir evinə Abdullah ibn Cəbirin. Deyir ki, nəyim var? Deyir ki, bir topa xurma var ambarda. Və oturur həmin xurmaların üzərinə, deyir ki, borc sahiblərini çağır. Və gələnlərə deyir ki, sənə nə qədər borcu idi? Və o xurmadan verir ona, borcu qaytara. Və Cəbir radiyallahu anhu deyir ki, borcları hamısını qaytarmışdı, o xurma necə var elə qalmışdı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm gəlirdi bura ziyarətə. Uhud döyüşündən sonra. Tez-tez gəlib səhabələrini ziyarət eləmək üçün. Çünki sevdiyi səhabələri ölüb burada. Hətta bəzi rəvayətlərdə gəlir ki, deyirdi ki, kaş ki Uhudda ölərdim, mən də səhabələrimə qovuşardım. Və gəlirdi onları ziyarət eləməyə, həmçinin Uhud dağını ziyarət eləməyə. Uhudun özünün fəzilətinə görə eləcə də ölənləri ziyarət eləmək üçün, axirəti yada salmaq üçün və onlar üçün Allahdan bağışlanma diləmək üçün. Və Uhud döyüşü müşriklərin getməsi ilə bitməyib həmin Ərəfədə. Peyğəmbər sallallahu əleyhi və səlləm biləndə ki, onlar Mədinədən 15 kilometr aralandan sonra qayıtmaq istəyirlər, səhabələrinə deyir ki, biz çıxırıq onlara tərəf, gözləmirik. Və Qureyş biləndə ki, Məhəmməd gəlir, artıq geri dönməkdən imtina edib Məkkəyə gediblər. Beləcə Uhud döyüşü bitib. Və dediyim kimi, vadini sel basandan sonra qəbirlər daşınıb həmin o qəbristanlığa. Biz də yəni bura ziyarətə gəlməkdə məqsədimiz axirəti yada salmaqdır. Burada olan tarixi hadisəni yada salmaqdır. Uhud şəhidləri üçün Allahdan bağışlanma diləməkdir. Həmçinin ən əzəmətli bir məsələni yada salmaq ki, Peyğəmbəri asi olmaq olmaz. Nə əmr edibsə yerinə yetirilməlidir, nə qadağan edibsə ondan çəkilməlidir. Çünki səhabələr bir əmrinə asi oldular və Allah Taala onlara məğlubiyyət verdi. Baxmayaraq qalib idilər. Allah Taala bizə eşidib faydalardan etsin.